Hər vaxtınız xeyir, oyun sevərlər. Deməli, qaldığımız yerdən davam edək. Qaldığımız yerin adı ölüm ödənişi. Açılsın, açılsın. Я слышала, военные удерживают Риверсайд. Если ни у кого нет плана лучше, предлагаю отправиться туда. Ладно, давайте так и сделаем. Ага. Геттик. Бир. Смотрите. Ага. Bizim 50 vur, düzgün vur, öl, yaşa. Arxadan dəstəyin olması necə də gözəl bir şeydir, canım mənim. Necə idi, yer var. Ölüm. Hala öl. Перезаряжаю. Hala, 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 hala. Перезаряжаю. Смотрите. Осторожно. Hə, millət, gəlin arxamızı görə, indi başımıza nə gəlir. Hə, burada heç sin yoxdur. Bildiyiniz kimi, qrafika polnudur. Polnu qrafikada oyun gedir. Amma, yəni, deyim də, güclü oyun deyil. Qrafika cəhətdən güclü oyun deyil. Normal düzəldiblər, düzəldənlərlə, yəni bilirsiniz, bu haqda sizə xəbər vermişəm, birinci bu oyunun nomərsinin birinci hissəsində oyun haqqında yetərli açıqlama vermişəm mən bilə. İndi cək, gedək. Səsi qala, sən can. Gəbrə görək, fanar avtomatik yanmaq. Fını batırsınız. Fanar yanır avtomatik olaraq. Bu nə idi? Qoyruğun. Granada! Ловушка. Ловушка, да.
Круто! Вон там! Толстяк! Меня-то за что? Толстяк! Öldünüz, kurul şey. Öldün, havada ara bakırsınız. Ölü ölü gəlirlər, gəlin də. Kurul şey, yığın kurul şey. Ora getmək istəyirəm, amma əvvəlcə polnu zapravka, polnu bayavoy. Görməz granatı atmaq mı? Беру таблетки. Getdik. Bunu da götürdüm. Buradan da qaşıq. Hamısını meydinə sərmək lazımdır ki, sonra başımıza çıxmasınlar. Gəl bura. Gəl bura. Gəl bura. Yaxşı, bağladım, əsəbləşmə. Patrisavişi, okey. Birinci Uberişiyə çatdıq. Çatdıq. Açılsın, gələ dalinəş. Bildiniz ki, kesin oyunda dedim də, yəni biz sesli bunu çəkmək istəmirəm. Toplam 400-sə, 500-sə, 600-sə maksimum, yəni bir yerdə toplasaq 1 saat edir, onu çəkib. Çəkmək istəyirəm birbaşa olaraq. Была такая история. В 1975-м местные жители... Знаешь, что ты делаешь, иди. Дай-ка я тебя вылечу. Спасибо. Спасибо. Автомат götürüm bu səfər.
Ala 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 va ala öh öh. Sonra kim kaldı? Sen kaldın. Getdi, getdi. Va, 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 va. Nə danışır o bu zor? Сюда. Qorunma. Biz demək lazımdır ki, azalsın da bu. Bir virusun yapanlar azalsın. Kurulçik. Kurulçik de yani maşenlik, sigara çeken. Buradan düşek. O düş de. Tam at patlattı. Öz də dinəniblər, dinəniblər, konkret dinəniblər. Vurur yıxan, hala öz. Ay can. Здесь оружие. Отличный выстрел. Сюда. Убил. Oturmuşsan, yaxşı eləmişsən, axırıncı otuşundur. Sən də durmuşsan, söykən, axırıncı söykən. Şimdi başqa kim var? Okey, sən kimsən? Öldün, bala, öl. Qəşəng, bu əsr snayperi işləməli yerdir. Harundan vurum, arada buradan vurdum. Baxan başa çıxdı, hardan vurdum. Sənin başın yoxa çıxdı, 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 sənin başın yoxa çıxdı. Sən yoxa çıxdı. Kusursan. Axırıncı qusmağın olsun. Kim var? Sən də öl. Sən də öl. Baş yoxa çıxsın. Baş yoxa çıxsın. Перезаряжаю. Хватит. Ведьма страшна в гневе. Baş yoxa çıxsın. Перезаряжаю.
kimse kalmaz. Bastık onu. Они идут. Они все идут сюда. Вон они. Держимся вместе. Вы. Концай базар. Вы. Yolumuz açıldı və biz gedirik üzü Xəzər tərəfə. Açaq görək bunu. Bunu qəşəyəm. Вот патроны. Отличный выстрел. Ой, bir daşla iki dənə quş vurdum. İki dənə zombi vurdum. Ama kimsə var yine orada. Qaça bilirsən məndən elə bilirsən. Sən də oturmuşsan elə bilirsən. Ağıllı ol. Ağıllı ol, başın qaçmaz. Növbədəki var. Niyə tutmadı bilmədim. Qanı görsü çilənməyində var. Fırç. Baş yoxa çıxdı. Belə öldürmək lazım idi avtomatik olaraq. Ya gəlim kömək eləyin, öldürdülər məni, abala. Ya tvoy dolzhnik. Tez özümüzü düzəldək, öldürün qəşəng. Samuliteni olsun avtomatik olaraq. Getdik. Vontam.
тут оружие! Впереди убежище! Neyse, çok kapını bağlayaq. Kapını bağlayaq. İkinci bir şey de çatdıq rahatlıqla. Düzü tam məni uzatdı yerə, amma ebi yox. Yenə oynamaq olar. Ya indi. Ən az vurum mən vurmuşam ki. Nəfəs oldu. Ben vura vura bilmirəm, bədbəxtçilik deyə. Yaxşı sniper toçkası burdan vurmaq olar, amma kimi vurasın, kim var ki də kimi vurasın. Görmək prosto haralardası gəzir. Smotrite! Smotrite! Smotrite!
xarabada adam yoxdur, elə mənim üstümə gəlir. Hara gəlirsən? Şərəfsiz, hara gəlirsən? Ya yiyəsiz. Aa. Ya sən nədə gömbülis? Öl də. Hələ bu biri kuruluşka bax. Nədir ana? Ala, ala, ala. Kuruluşu. Güzün, mən öldüm mən. Aldın ne kaldı kuştu böyle. Здесь есть оружие. Öldü. Gəlin, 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 gəlin. Смотрите. Вот таблетки. Беру таблетки. Здесь оружие. Getdik. Snayperlə düşməyə görəldi. Evden de evi de temizleyer. Вот патроны. Здорово!
ведьма! Хватит! Ведьма страшна! Осторожно! Ну давай же, давай, с тобой все будет в порядке, я знаю! Впереди убежище! В церкви горит свет! Getdik. Убежище таптык, тапманы, ама ора гириш. Эле да асан олмаячак. Вон там! Убежище бар, просто гириш сакын. Разговариваем с совершенно спятившим кретином. Я не полный идиот. Я сейчас сорву эту голову и засуну у тебя в задницу. Kim gələ bilmədi? Мы в безопасности пока что. Да я знаю пока что мы в безопасности. Üçüncü beşiyə girdik millət. Gəzəyək görək nə olur. Qutarmadı bu. Aha, oradan yuxarı. Nəyə yuxarı qalmalı? Bu səfər FDM-ə keçək. Samolüsiyyəni eləyək. Aha. Frensi. Я вылечу тебя. Спасибо. Спасибо тебе. Сайт, похоже, не выстоял. У реки мы, возможно, раздобудем лодку. Отличная мысль. Перезаряжаю!
Перезаряжаю. Ettik. Ha, sirma maşını görürsün. Nömrəsi yoxdur ki, yox. Окей, да, ваша чуть. Живее! Перезаряжаю! Скорее! Я иду! Я прикрою! Я с тобой. Скорее, не спать! Öldürmek lazım. İrəliyək millət. İrəliyək görəlləyə. İdite сюда. Смотрите.
склад патроны. Кахтур, бра. Кахтур, бра. Кахтур. Смотрите. Да, ульм, да, ульм, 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 ульм. Zoy öldü. Özü bilər. Özü bilər öldü. Хватит бесить ведьму. Сейчас здесь будет ад. Сейчас начнется!
и приходи в себя. Нам нужно идти. Спасибо. Я тебя полечу. О, я у тебя в долгу. Öldü, geç, öldü. Bir tane çöpü yok, gel çömeyle. Von tam! Ubejişi. Yes, yes, ubejişi, yes. Yes. Ради бога, внутрь, скорее! Неплохо сработано. Bu da dördüncü ubejişi, ha? Ay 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 ay. Готовы повеселиться? Dörde kapı olmalıyım. Смотреть. Перезаряжаю. Перезаряжаю. Вот патроны. Все. Aha. Hiss edirəm, hücə axırıram. Здесь аптечка. Тут аптечка. Это может пригодиться. Вон там. Tapancanla gedək, çox maraqlı olur. Перезаряжаю. Смотрите. Вообще я жил в Ливии, я хочу мне. Ага, мы да. Это Джон и Аманда Слейтер. Мы небольшое рыболовное судно на якоре у Риверсайда. Как твои дела? Эй, кто-нибудь? Здесь аптечка! Не дергайся, я вылечу тебя. Спасибо.
себе, вы должник. Вот таблетки. Hazır gel. Mesela şimdi test bunu biz burada gözleyebiliriz. Balaza. Спасательная лодка уже. Вы должны это видеть. Граната, ложись! Yeah.
Вот и лодка! Пора валить отсюда! Потерпи, это совсем недолго. Xilas ola bilməyəcəm deyəsəm, ya bu sılır. Ay ki, yox deyə belə şey, ay qarda. Hamımız öldük. Bu da qutlu son. Əkül sənim. Əsəbimdən partlayıram. Beynim sönmüş. Мы готовы. Мы будем через 10 минут. Прикрой меня. Это точно пригодится. Аптечку. В общем так, помощь уже идет. Нам надо продержаться до их прибытия. Нет! Курильщик! Заряжаю!
Нет! Нет! Энси! Перезаряжаю! Держись, ты можешь оставить себе. Вон там! Gelin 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 gelin. Şu geçenç camat yere düştü kimi çatmadı. Yeter oldu, yerde kaldı orada. Ay fizika, ay grafika, ay ne bileyim. Direx SS fizika, maşinlikle gelir. Millet geldik. Bu bölümün de soluna, bu yolun da soluna, Dez Stone'un soluna. Gələn görüşlərə ilək, özü də yaxşı baxın, Allah amanında.